Şirvan sakin yüksək dozada narkotikdən ölüb. Şirvanda 44 yaşlı kişi istehlak miqdarından artıq miqdarda narkotik vasitəsi qəbul etməsi nəticəsində ölüb. Hadisə saat 23:30 radələrində Şirvan şəhəri Naxçıvan küçəsində baş verib. Şirvan şəhər sakini 1975-ci il təvəllüdlü Yaqubov Rahim Mürvətoğlu narkotik vasitəsini artıq dozada istifadə edərək komatoz vəziyyətdə düşüb. Halı pisləşən Yaqubov Şirvan şəhəri xəstəxanasına gətirilərkən yolda dünyasını dəyişib. Faktla bağlı araşdırma aparılır.